Bakıda yaşayış evine baskın olub. İyulun 27-sində Binəqədi rayonu ərazisində yaşayan İradə Hüseynovanın mənzilinə aldatma yolu ilə girmiş naməlum şəxs ona bıçaqla xəsarət yetirib evdən 110 manat pul aparıb. İradə Hüseynova xəstəxanaya yerləşdirilib. Binəqədi rayon polis idarəsinin 5-ci polis bölməsi əməkdaşlarının həyata keçirdikləri əməliyyat tədbirləri ilə hadisənin Bakı şəhər sakini Samir Rəşidov tərəfindən törədilməsi müəyyən edilib. Saçından tutdum, dizimlə vurdum, heç nə, bıçağını götürdüm, iki dənə belindən soxdum, ziyan vermək fikrimi dedim, prosto dedim, vurum qoy qaçım. Amma elə olmadı, vurdum, başladım qucaqladım bunu, pis olmuşdum da, dedim, ay, sən elədin bunu da, bunu nə verirdin axı, mənə belə elədin, dedi ki, sən mənə bağışlayacaq. Heç de bu mənə belə bağışladı, dedi ki, şirinlik dəşdirsin, çıxsın aradan, bu qaçmaq istəyirdi, bu sən məndən qorxurdu. Gördü, axı, uşağı adamlıqdan çıxmışam. Qapını açdı, çıxdı bayra. Başladı qışqırma, ay qonşular kömək eləyim. Heç de mən də sakit əynimi geyindim, evdən ədiyalı götürdüm, gətirdim, attım üstünə, dedim, yavrçı olmadı, lütdü. Qapını döydüm, Rus qonşuydu. Bilmədim, mən düşdüm aşağı, mən düşəndən sonra açıb qapını. Aşağıda dedim ki, biz polis çağırın, skoru çağırın, polis çağırın, yuxarıda bir yaralı var. Gəldim evə, mamaya danışdım ki, belə bir qələt eləmişəm. Dedi, get təslim ol. Heç nə oturdum, oturdum, oturdum. Ağırda özümdə güc topladım. Gəldim təslim ol. Peşman sənə mi? Əlbəttə. Şalə Bayramlı, Cabir Məmmədov, Səs TV. Bəlkə də belə elə gəlir.